Mən bizim kanalın izləyicilərini salamlayıram və bugün danışacağım mövzu fərqli mövzudur. Bu mövzu ondan ibarətdir ki, son zamanlar mənə verilən sualların içərisində bu sual üstünlük təşkil edir və bizim tamaşaçılar, bizim izləyicilərimiz soruşurlar, bilmək istəyirlər ki, 0% spermoqramma analizi ilə, yəni spermoqrammada spermatozoidlərin faizi 0 olduqda hamilə qalmaq mümkündür, ya yox? Nəzərinizə çatdırım ki, ümumiyyətlə spermatozoidlərin ümumi morfoloji quruluşu 3 hissədən ibarətdir. Bu baş, orta hissə, cisim hissə və quyruq hissədən ibarətdir. Və bu hissələrin hər birinin özünün xüsusiyyəti vardır və özünün rolu vardır mayalanma zamanı. Buna görə normal spermatozoid olması, yəni ki, spermoqramma analizində spermatozoidlərinin aktivliyinin normal olması mühüm əhəmiyyət kəsb edir ki, mayalanma baş versin. Normada spermatozoidlərin aktivliyi adətən 25-30% olduqda hamiləlik baş verə bilər. Bunun üçün spermatozoidlərin analizini aparmaq və spermoqramma analizi zamanı bu prosesi izləmək olar ki, spermoqrammada spermatozoidlərin fəaliyyəti, morfologiyası necədir? Bəs necə olmalıdır ki, spermatozoidlərin quruluşu, onların konsentrasiyası ki, hamiləlik baş versin? İlk növbədə sperma analizi zamanı onun fəaliyyətinə, onu qiymətləndirmək üçün ilk növbədə onun rənginə, onun quruluşuna baxılır. Bu zaman boz, şəffaf, rəngli olan spermatozoidlər, sağlam spermatozoidlər hesab olunur və bu zaman konsentrasiya, yəni 1 ml-də təxminən 40 milyon spermatozoidin olması məsləhətdir. Bundan başqa da spermatozoidlərin aktivliyi ilk növbədə 45-50% canlı spermatozoidlərin olması, aktiv spermatozoidlərin isə 25-30% olması kifayət edir ki, mayalanma baş versin. Bəzi hallarda spermatozoidlərin konsentrasiyası, yəni ki, onun miqdarı, onun aktivliyi normadan aşağı olur. Bu təxminən 5-10% olduqda təbii ki, mayalanma baş vermir və bu zaman araşdırmaq lazımdır ki, səbəb nədir? Spermatozoidlərin aktivliyinin aşağı düşməsində müxtəlif amillər, müxtəlif səbəblər ola bilər. Bunların içərisində cinsi yolan yayılan infeksiyalar, hormonal pozğunluq, eyni zamanda xayalarda olan varikoz genişlənmə, varikoseli kimi hallar da spermatozoidlərin aktivliyinin aşağı düşməsinə səbəb ola bilər. Evlilikdən əvvəl spermoqramma analizinin verilməsi çox vacibdir. Çünki problem aşkar olunduqda onun vaxtında həll etmək mümkün olsun. Çox vaxt analiz zamanı spermanın aktivliyinin aşağı olması müşahidə edildikdə pasientlər çox narahat olurlar və onlar elə başa düşürlər ki, artıq onların övladları olmayacaq. Ancaq problemi vaxtında düzgün qiymətləndirib, onun həlli ilə məşğul olduqda, müalicə etdikdə, sonradan spermatozoidlər öz normal morfoloji quruluşuna qayıdır, onların həm konsentrasiyası, həm aktivliyi normaya gəlib çatır və sonda həmin cütlüklər övlad sahibi ola bilirlər. Sonda nəzərinizə çatdırım ki, bu kimi problemlər olduqda, yəni ki, sperma analizində hər hansı bir problem olduqda, artıq sperma hasilatı zamanı görəndə ki, onun rəngi dəyişmişdir, onun heç bir qatılığı yoxdur, su kimidir və yaxud da ki, spermadan hər hansı bir iyi gəlir, bu zaman narahat olmaq lazımdır və həkimə müraciət etmək lazımdır. Digər tərəfdən spermada əgər yapışqanlıq, aqlutinasiya yüksəkdirsə, bu orada olan hər hansı bir iltihab prosesindən xəbər verir. Bu nöqtəyi nəzərdən spermoqramma analizini düzgün qiymətləndirmək, morfoloji olaraq onun bütün elementlərinə fikir vermək lazımdır ki, müayinə və müalicə normal olsun və sonda nəticə yaxşı olsun. Sonda sizə təşəkkür edirəm yenə də bizim kanalı izlədiyinizə görə. Bizim videoları bəyənməyi və kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.